Hello, my dear friends. This is me again, Yomis Heydarova. Today our lesson is from 5th grade and the name of our topic is transport. Now let's see how many means of transport are there. First, by air. Second, by land. The third, by sea. The fourth, by rail. As you see, there are pictures too. By air, by land, by sea and by rail. Now let's get acquainted with them closely. Let's know them, let's recognize them nearly, closely. So this is the picture of airplane, train, taxi, bus, boat, bike, truck, helicopter, van, ambulance, motorcycle, jeep. As you see here, we have some words and some pictures. We should match these words to their pictures. So according to their pictures, helicopter, it goes to this picture, bus, of course, this is a picture of bus, lorry, as you see, we have here lorry, this is a lorry, motorbike, this is a motorbike, train, this is a train, a taxi, this is a taxi, a plane, this is a plane, and this is a car. Now, transportation by land. Let's recognize, let's get acquainted with these four means of transport. Transportation by land, tram, bus, as you see here, we have here land, bus, tram, trolleybus, motorcycle, bicycle, car. These are transportation by land. Transportation by air, helicopter, shuttle, air balloon, or it's another name is a hot air balloon, we can also say here. And this is a plane, plane, helicopter, rocket, UFO, blimp. These are transportation by air. Okay, this is the transportation by rail. Now let's get acquainted with the transportation by rail. Rail transport, as you see here, this is a train, this is a subway train, this is fast train, and this is tram. Now, this is a transportation by sea, yacht, boat, ship, a cargo ship, submarine, pirate ship. This is water, transportation by sea or water transport. And let's find airplane, which transport it goes. So land transport, water transport or air transport. As you see from its name, airplane, it should go to air transport, not land or not water transport. So bus, is it land, water or air transport? Of course, bus goes to land transport. Submarine, submarine, it is land, water or air transport? Of course, it is water transport. Now let's see, let's get acquainted with the usage of by with transportation. Okay, we use them without article when we travel anywhere. Pay attention. We use by without article when we travel anywhere. We use all of these, train, car, taxi, ship, plane, bus, without article when we travel anywhere. So, or in other words, we can say we use by without article when we travel anywhere. So, after by, we use no article. Let's see, by a car, it's incorrect, but by car, it's correct, as you see. So, or by bus, by school bus, by school bus, you see, they are traveling. Therefore, if I say by train, by car, by taxi, by ship, by plane, by bus, you see, they shouldn't use with the articles. But, pay attention, but we use them with the articles such as by the bus or by the car when we are standing near or next to the car or bus. Pay attention, now you see, the children are standing by the bus. It means that this is true because they don't travel. They don't travel anyway. They are just standing by the bus. You see, they are standing by the bus. The girls standing by the car, the boy standing by the bus. It means that by the bus or by the car, it is correct. Now, by bus, we don't see article here. Why? Because we travel. We travel by bus. But here, pay attention, by the bus. Why is it used here?
Because we don't travel anywhere. We just stand by the bus. Now, usage of on and in with transportation. On plus a or z. On a train, you see, on a bus, on a ship, on a plane, on a motorbike. Now, pay attention here. In a, in z, or in a car, or in a taxi. Now, usage of on, in. What is the difference between them? You see, we don't use after, by any article when we travel anywhere. But we use article after on or in when we travel anywhere. Now, first of all, let's find the difference between them. What is the difference between them? So, if we can stand, we can walk on some means of transportation, it means that we should use it with on. But if we can't stand up, if we can't walk in it, it means that we should use it with the preposition in. So, on a train, we can stand up, we can walk on it, yes? On a bus, we can walk on it and we can stand up. On a ship also, we can walk, we can stand up. But if you say in a car or in a taxi, it means that we can't stand. We just go anywhere in a sitting form. We can't stand up, we can't walk on it. On foot is correct, by foot is incorrect. Now, pay attention. If we go anywhere, if we travel anywhere without any transportation, only just we walk, it means that we should, you see, we should use on foot, not by foot. By foot is incorrect, but on foot is correct. Now, we have here some tests. Let's do this test. Okay, I go to school. Now, first, by the bus. Second, B, by bus, by a bus, in a bus. Which one is correct, my dears? Of course, by the is incorrect because in this sentence, we travel by bus. We go anywhere, we go somewhere by bus. Therefore, we shouldn't use the after by. It is incorrect. Also, A, we shouldn't use any article after by. Therefore, A and C are incorrect. D also is incorrect because we use in the means of transportation that we can't walk or we can't stand in it. Therefore, we should use here by bus. Here, the correct variant is B. The second, Samat likes traveling by a plane, in a plane, on plane or on a plane. Of course, variant D is correct. Because after by, we don't use any article. In, preposition in should be used with only taxi or a car. And B is incorrect because after on, we don't see there any article. But we should use on and in with the articles. Therefore, the correct variant is D. The next, the third test. We went to the forest on foot, on the foot, on a foot, or by the foot. As we know, after by, we shouldn't use article. After on, we have such phrase, such expression, on foot, to go somewhere on foot, yes? Therefore, between on and foot, we shouldn't use any article. On, this is also the same. And therefore, we should take this variant correct. So, the correct variant is A, on foot. The fourth sentence. My mother goes to work by a taxi, by the taxi, on a taxi, or in a taxi. Of course, the variant, the correct variant is D. Because we can't move, we can't walk, or we can't stand in a taxi. Therefore, this is the means of transportation that we can't move, stand or walk in it. Therefore, we shouldn't use it with on a. We shouldn't use it by a because after by, we shouldn't use any article. But variant D is correct because it was used with the article and this is the means of transportation that we can't move in it, we can't walk or we can't stand. Therefore, the correct variant is D.
Now, we have here some prepositions. As you know, I'm sure that you know these prepositions from our previous lesson. Behind, you see, behind the tree. Opposite, it means opposite the garden, school, and opposite the garden or park. Between two existing buildings, so at the corner, it means that the way ends or finishes. Next to, for example, the board is next to me. There is a chemist next to the building. You see here, next to the house and supermarket are next to each other. Now, let's discover this picture. Let's answer the questions. So, where is the fountain? Let's find the first fountain here. A, at the corner of the street. B, in the middle of the garden. C, next to school. D, opposite the supermarket. Now, A, at the corner of the street. Fountain, it is a fountain, yes, but this is a corner of the street. It means that A is incorrect. B, in the middle of the garden. You see, this is a garden or this is a park. Of course, fountain is in the middle of the park or garden. Next to school, as you see, it's school. It's not next to school. Therefore, C is incorrect. D, opposite the supermarket. It's not opposite the supermarket. It is behind of the supermarket. Therefore, the correct variant is B. The second question, where is the chemist? This is the chemist, yes? Now, let's find the correct answer. A, behind the supermarket. You see, this is a supermarket and it is not behind the supermarket. Therefore, A is incorrect. B, next to school. This is a school. Yes, it may be the correct variant. Let's read the next one, then choose at the end the correct variant. C, at the corner of the street. This is the corner of the street, but the chemist is here. Therefore, C is also incorrect. D, in the middle of the park. This is a park or this is a garden, but it's not in the middle of the park. Therefore, the correct variant is B. It is next to school. Now, my dear friends, what will you do at home? You'll write the letter to your pen friend. So you'll write him what you have learned today, what new things you have learned from me. I'm sure that our today's lesson was very useful to you. You enjoyed my today's lesson. So if you have any question, you can email to my address. Remember that if you want to be an excellent student, you should first of all take care of your health. In urgent cases, if you go out, please wear your mask and follow the sanitation rules, because your health comes first. Your health is very significant for yourself and for your relatives, for your parents too. That's all for today. I would like to say you goodbye. See you on the channel. Take care in the meantime. See you. Bye-bye. Salam əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu tənliklərdir. Əvvəlcə keçən dərsimizdən dəyişənli ifadələrə qısa bir nəzər salaq. Biz demişdik ki, əgər ifadədə dəyişənlər, ədədlər, hesab əməlləri iştirak edirsə, belə ifadələr dəyişənli ifadələrdir. Və dəyişənli ifadələrin ədədi ifadələrdən əsas fərqi orada hərfin, yəni dəyişənin iştirak etməsi. Bu da o deməkdir ki, dəyişən müxtəlif qiymətlər alır. Adından da göründüyü kimi, dəyişən. İki nümunəyə baxaq. Birinci nümunədə x bərabərdir 2,5 olarsa, 2x-5 ifadəsinin qiymətini tapın. Yəni, x 2,5 olanda 2 vur 2,5 minus 5 bərabərdir. 2-ni 2,5-ə vuranda 5, 5-dən də 5 çıxanda 0 qalır. Yəni, x-in 2,5 qiymətinə uyğun 2x-5 ifadəsinin qiyməti 0-a bərabərdir. Bu misalda isə 2x-5 bərabərdir 0 olduqda x-in qiymətini tapın. Bu o deməkdir ki, x-in yerinə elə bir ədəd yazmalıyıq ki, 2x-5 ifadəsinin ədədi qiyməti 0 olsun. Ona görə 2x-5 bərabər 0-dan
Məlumdur ki, 5-dən 5 çıxdıqda 0 qalır. Yəni, 2x-in yerinə 5 yazsaq, x də bərabərdir. 5 böl 2, 2 tam onda 5. Hər halda bu iki tapşırıqdakı fərqi anladıq. Bir də təkrar edirəm. Bu ifadədə x-in verilən qiymətinə uyğun ədədi qiymətini tapdıq. Bu ifadədə isə x-in bərabərliyi doğru edən qiymətini tapdıq. Beləliklə, dəyişəni olan bərabərliyə tənlik deyilir. Bir də təkrar edirəm, dəyişəni olan bərabərliyə tənlik deyilir. Yəni, ifadənin tənlik olması üçün, yəni 2x-5 ifadəsinin tənlik olması üçün mütləq şəkildə bərabərlik olmalıdır. Bizim apardığımız bu prosesə tənliyin həlli, tapdığımız cavaba isə tənliyin kökü deyilir. Yəni, belə bir tərif də verə bilərik. Dəyişənin mümkün qiymətlərində tənliyi doğru bərabərliyə çevirən ədədə tənliyin kökü deyilir. Həqiqətən də x-in yerinə 2,5 yazsaq, 5 və 5-dən də 5 çıxsaq 0 qalır. Beləliklə, biz artıq tənlik anlayışında öyrəndik. Siz aşağı siniflərdən bu şəkildə verilmiş tənliklərlə tanışsınız. Tənlikdə verilən dəyişənə biz məchul da deyəcəyik. Məchul. Yəni, qiymətinin tapılması tələb olunan dəyişən. Bu, hər iki tənlikdə məchul vuruqdur. İkinci tənlikdə məchul böləndir. Üçüncü tənlikdə məchul bölünəndir. Dördüncü tənlik hər ikisi eyni olduğu üçün məchul toplanandır. Beşinci tənlikdə məchul azalandır və nəhayət 6-cı tənlikdə məchul çıxılandır. Yəni, bizə verilən tənliklərdəki bu dəyişənləri məchul adlandırdığımız üçün hər bir tənlikdə məchulun hansı olduğu, yəni birinci tənlikdə vuruq olduğu üçün məchulumuz vuruqdur, ikinci tənlikdə böləndir, üçüncü tənlikdə bölünəndir, dördüncü tənlikdə toplanan, beşinci tənlikdə azalan və nəhayət altıncı tənlikdə çıxılandır. Aşağı siniflərdən bu tənlikləri həll etməyi öyrənmişsiniz, biz onların həllinin ümumi qaydasını deyək. Məchul vuruğu tapmaq üçün hasili vuruqların birinə bölmək lazımdır. Və asanlıqla x-i 2 tapırıq. Yəni, 2 bu tənliklərin köküdür. Məchul böləni tapmaq üçün bölünəni qismətə bölmək lazımdır. X bərabərdir 5. Yəni, 5 bu tənliyin köküdür. Məchul bölünəni tapmaq üçün qisməti bölənə vurmaq lazımdır. X bərabərdir 5 vur 2. X bərabərdir 10. 10 bu tənliyin köküdür. Məchul toplananı tapmaq üçün cəmdən digər toplananı çıxmaq lazımdır. X bərabərdir 10-5, x bərabərdir 5 alırıq. Məchul azalanı tapmaq üçün fərqin üzərinə çıxılanı gəlmək lazımdır. X bərabərdir fərq 10, çıxılan 5 olduğu üçün toplasaq, x bərabər 15 alırıq və nəhayət, məchul çıxılanı tapmaq üçün azalandan fərqi çıxmaq lazımdır. 10-5, x bərabərdir 5. Və nəticədə aldığımız bu ədədlər hər biri uyğun tənliyin kökü sayılır. Tənlik mövzusunu daha yaxından anlamaq üçün, təbii ki, verilən məsələlərə uyğun biz dəyişən daxil etməklə tənliklər qurmalıyıq. Və bu prosesi verilmiş sadə 3 məsələ üzərində sizinlə bərabər həll edək.
Heç vaxt unutmayın ki, uşaqlar, məsələdə verilənləri plan şəklində mütləq yazmaq lazımdır. Birinci məsələdə açıq bucağın tərəfləri arasından keçən şüa onu biri digərindən 40 dərəcə böyük olan iki bucağa ayırır. Bu bucaqları tapın. Əvvəlcə açıq bucaq və onun tərəflərinin arasından keçən bir istənilən şüa çəkək. Bucağımızın biri X, digəri Y olsun. Məsələdə verilənlər bucaqlardan biri digərindən 40 dərəcə böyükdür. X bucağını A ilə işarə etsək, Y bucağını ondan 40 dərəcə böyük olduğu üçün 40 plus A şəklində yaza bilərik. Və məlumdur ki, açıq bucaq 180 dərəcə olduğu üçün o bölündüyü iki bucağın cəmi olacaq və X ilə Y-in cəmi 180 olduğu üçün A plus 40 plus A bərabərdir 180 dərəcə. A plus A bərabərdir 180 dərəcə minus 40 dərəcə. 2A bərabərdir 140 dərəcə və asanlıqla A-nın 70 dərəcə olduğunu tapdıq. Əgər bucağımızın biri 70 dərəcədirsə, yəni X bucağı 70 dərəcədirsə, Y bucağı 40 plus 70 və nəticədə Y bucağını da 110 dərəcə almış olduq. İkinci məsələyə diqqət edək. Paltarın qiyməti 20% artaraq 120 manat olmuşdur. Paltarın əvvəlki qiymətini tapın. Əvvəlcə paltarın əvvəlki qiymətini X ilə işarə edək. Sonraki qiyməti isə X-in 20% artmış qiymətidir. Faiz mövzusundan ədəd 20% artarsa, yəni X 20% artarsa, X plus X-in 20%-i, yəni %20 hissəsi və ixtisar aparsaq, X plus 0,2X bərabərdir 1,2X. Deməli, paltarın qiyməti əvvəl X manat idisə, o 20% artandan sonra 120 manat olmuşdur. Sonrakı qiymətimiz 1,2x 120 deməkdir. X də bərabərdir 100 almış oluruq. Beləliklə, paltarın əvvəlki qiymətinin 100 manat olduğu tapıldı. Və nəhayət, üçüncü məsələyə diqqət edək. Ananın yaşı qızının yaşından 3 dəfə böyükdür. Onların 10 il sonrakı yaşları cəmi 60 olacaq. Ananın indiki yaşını tapın. Əvvəlcə, ana, qız. Əgər qızının yaşını X götürsək, ananın yaşı ondan 3 dəfə çox olduğu üçün 3X olacaq. Və bu, indiki yaşdır. Yəni, hal-hazırda ananın yaşı qızının yaşından 3 dəfə çoxdur. 10 il sonra məlumdur ki, illər keçdikcə hər bir insanın yaşı o il qədər artır. Bu, o deməkdir ki, 10 il sonra ananın yaşı indiki yaşın 10 vahid artığı, yəni 3x plus 10, qızının yaşı indiki yaşının 10 vahid çoxu deməkdir. Və məsələnin şərtində onların yaşlar cəminin 60 olduğu verilib, yazaq 3x plus 10 plus x plus 10 bərabərdir 60. X-ləri 1 yazsaq, 3x 1x, 4x plus 10, 10, 20 bərabərdir 60. Asanlıqla 4x bərabərdir 40, x-də 10 tapmış oluruq.
Bizdən ananın indiki yaşını soruşurdu. Məsələnin əvvəlində qeyd etdiyimiz kimi, ananın yaşı 3x ilə ifadə olunduğu üçün ana hal-hazırda 3x10=30 yaşındadır. Beləliklə, biz sizinlə bugün tənliklər mövzusunu öyrəndik. Bir də təkrar edirəm, dəyişəni olan bərabərliyə tənlik deyilir. Dəyişənin tənliyi, yəni ifadəni doğru bərabərliyə çevirən qiymətinin tapılması həll prosesidir və tapdığımız cavab isə tənliyin köküdür. Və verilən nümunələrlə də tənliklər mövzusunu sizə izah etmiş olduq. Mövzunu daha yaxşı anlamaq üçün dərsliyinizdə mövzu ilə əlaqədar bütün tapşırıqları ev tapşırığı olaraq həll etməyi unutmayın. Sağ olun, gələn dərslərdə görüşənə dək. Salam, əziz uşaqlar, xoş gördük hamınızı. Bugünkü mövzumuz xarı bülbül mətni və qrammatikadan keçdiklərimiz üzrə ümumiləşdirici təkrar olacaq. Şəkilə diqqətlə baxın. Şəkildə gördüyünüz çiçək xarı bülbüldür. Xarı bülbül Azərbaycanın gözü olan Qarabağda bitir və ancaq Qarabağda bitir. Qarabağ bilirsiniz ki, artıq 30 ilə yaxındır ki, Ermənistan işğalı altındadır. Qarabağ elə bir ərazidir ki, o Azərbaycanın bütün bölgələrindən gözəlliyi ilə və unikallığı ilə seçilir. Xarı bülbül Azərbaycanın gözəl güşəsi olan Qarabağda, Şuşada bitir. Xəritəyə baxın, siz xəritədə Azərbaycanın işğal olunmuş ərazisini daha aydın görəcəksiniz. Xarı bülbülün nə üçün belə adlanması haqqında bir çox əfsanələr var. Şəklə diqqətlə baxsaz, görəcəksiniz ki, gülün özü elə quruluşdadır ki, sanki gül kiçik bir quşa, bülbülə bənziyir. Xar fars dilində tikan deməkdir. Xarı bülbülün bu gülün gözəlliyi haqqında və onun nə üçün belə adlanması haqqında çoxlu əfsanələr və rəvayətlər var. Xarı bülbül mətnində siz onların ikisi ilə tanış olacaqsınız. Mətnlə tanış olandan sonra siz mətn üzərində iş aparırıq. Mətndə belə bir tapşırıq var. Xüsusi qeyd edilmiş sözləri kontekstə görə sinonim ilə əvəz etmək lazımdır. Bülbül cəhcəh vurub səs salır, gül də xoş rayihəsini ətrafa yayırdı. Burada işarələnmiş söz rayihəsi sözüdür. Rayihəsi sözü iyi, ətir, qoxu sözləri ilə yerinə görə sinonim ola bilər və bu kontekstdə ətir sözü ilə biz onu əvəz edə bilərik. Əgər xatırlayırsınızsa, biz sinonimlərisindən keçəndə demişdik ki, elə sinonimlər var ki, onlar istənilən kontekstdə bir-birini əvəz edə bilmirlər. Və məhz bu nümunə sizə həmin qaydanı xatırlamağa kömək edəcək. Onların bu dostluğu hamını heyran edir, riqqətə gətirirdi. Riqqətə gətirirdi, həvəsləndirirdi və vəcdə gətirirdi sözləri ilə mənaca yaxındır. Həmin bu cümlədə biz onu vəcdə gətirirdi sözü ilə əvəz edə bilərik. Mətindəki ikinci rəvayət xan qızının İran şahsadəsi ilə ailə qurandan sonra vətəndən uzaqda öz vətəni üçün çəkdiyi xiffətdə həsr olunub. Siz görəcəksiniz ki, xan qızı öz vətəninin həsrətini çəkir və bayatılar yazır. Belə bir bayatı ilə rastlaşacaqsınız. Vətən bağı al əlvandır, yox içində xarı bülbül. Bu nə əzablı dövrandır, sənə gəlsin barı bülbül. Evdə siz sarı bülbül xalq mahnısını dinləyərsiniz və görəcəksiniz ki, həmin bu bayatı sarı bülbül xalq mahnısında da istifadə olunub. Verilmiş cümlələrdə hansı sözdə barı sözü şeirdəki mənada işlənib? Barı sözünün amonim olduğunu üzərində biz iş aparmışdıq. Barının iki mənası olduğu haqqında yəqin məlumatınız var. Bu, çəpər və hasar mənasını verir. Bir də heç olmasa ədatının yerində işlənə bilər. Cümlələrə diqqət etirək. Həyətin axırına qədər uzanan barı yenicə rənglənmişdir. Burada barı sözü hasar çəpər mənasında işlənir.
Bu həyətin barı bütün kəndə bəs edirdi. Burada sözün kökü bardı. I mənsubiyyə şəkilçisi qəbul edib, bar burada məsul mənasında işlənib. Evə girmirsən, barı həyətə gəl. Burada barı heç olmasa ədatı ilə əvəzlənə bilər və məhz burada sözün, barı sözünün mənası bayatıdakı məna ilə üst-üstə düşür. Bu nə əzablı dövrandır, səsin gəlsin barı bülbül. Bu iki misrada xan qızının öz ölkəsi üçün nə qədər darıxdığı öz əksini tapıb və hətta bülbülün səsinin, heç olmasa bülbülün səsi gəlsin deyə arzulayır. Sizə xar sözünün, bu sözlə biz yeni tanış olduq, xarı bülbüldə xar sözü, tikan sözüdür dedi. Üç mənasını təqdim edirik. Burada işlənmiş mənası köhnəlmiş sözdür. Fars dilində tikan mənasını verir. Xarı bülbül, tikanlı bülbül mənasını ilə yaranmışdır. Və kükrəmək sözünün mənasını kömək məqsədi ilə biz sizə təqdim edirik. Biz sizinlə bu il sözlərin quruluşca növünü, mürəkkəb sözlərin yaranmasını, əmələ gəlmə yollarını və mürəkkəb sözlərin orfoqrafiyasını öyrənmişik. Bugünkü dərsimizdə də biz mürəkkəb sözlərin orfoqrafiyasını və sadə düzəltmə mürəkkəb sözlər üzərində işi təkrarlayacağıq. Dərsliyinizdə belə bir tapşırıq verilib. Buraxılmış orfoqrafik səhvləri düzəltməklə cümlələri dəftərinizə köçürün. Cümlələrə diqqət edin. Rasim işdən vaxtında çıxıb getdi. Çıxıb getdi, kitabınızda defislə verilib. Əslində isə o ayrı yazılmalıdır. Xəstənin vəziyyəti qeyri-sabit idi. Dərslikdə qeyri-sabit sözü bitişi yazılıb, əslində isə qeyri-sabit sözü defislə yazılmalıdır. Paho, dövlətin gəlha-gəlidir ki, dərslikdə gəlha-gəl sözü defislə yazılıb, amma siz bilirsiniz ki, aha, babə bitişdirici hissəcikləri ilə əmələ gələn mürəkkəb sözlər bitişi yazılmalıdır. Maşın əyri-üyrü yollarla yavaş-yavaş gedirdi. Burada yanlış yazılmış söz əyri-üyrü sözüdür, defislə yazılmalıdır. Eyşən çox ölçüb biçdi, amma bir qərar verə bilmədi. Ölçüb biçdi dərsliyinizdə sizi yoxlamaq məqsədi ilə ayrı yazılıb, əslində isə defislə yazılmalıdır. Payızın soyuq nəfəsi ilə güllər artıq saralıb solmuşdu. Saralıb solmuşdu feili də, saralıb solmaq feili defislə yazılmalıdır. Altından xətt çəkilmiş frazeoloji birləşmələri qarşılığı ilə əvəz edin. Biz sizinlə frazeoloji birləşmələri öyrənəndə məlumat vermişdik ki, frazeoloji birləşmələrin də sinonimliyi, amonimliyi və antonimliyi vardır. Burada sizdən tələb olunan şey frazeoloji birləşmələrin sinonimini yox, onların qarşılığını tapıb, yəni mənalarını ifadə edən sözü tapıb cümlədə əvəz etməkdir. Yadına düşdü ki, bugün görüləcək iş çoxdur. Burada frazeoloji birləşmə yadına düşdü və biz onu əvəz edirik xatırladı ki sözü ilə, xatırladı ki, bugün görüləcək işi çoxdur. Xalq mahnılarına qulaq asmağı xoşlayırdı. Qulaq asmaq frazeoloji birləşmədir. Onun qarşılığı dinləməkdir. Xalq mahnılarını dinləməyi xoşlayırdı. Onun bu hərəkətinə hamı mətəl qaldı. Mətəl qaldı frazeoloji birləşmədir. Onun bu hərəkəti hamını təəccübləndirdi. Təəccübləndirdi sözü ilə əvəz edirik. Uşaqlara əl qaldırmaq olmaz. Əl qaldırmaq frazeoloji birləşmədir. Vurmaq mənasını verir. Uşaqları vurmaq olmaz. Bu dəhşətli hadisəni xatırladıqca hər dəfə göz yaşı axıdırdı. Göz yaşı axıdırdı frazeoloji birləşmədir. Ağlayırdı mənasını verir. Bu dəhşətli hadisəni xatırladıqca hər dəfə ağlayırdı. Aygünün bu şeirdən xoşu gəlirdi. Xoşu gəlirdi, bəyənmək mənasını verir və frazeoloji birləşmədir. Aygün bu şeiri bəyənirdi ilə biz onu əvəz edə bilərik. Sözlərin quruluşca növünü təkrarlamağa aid tapşırığa diqqət yetirək. Hansı atalar sözü ancaq sadə sözlərdən ibarətdir? Atalar sözünə diqqət yetiririk. Evin yaraşığı uşaqdır, süfrənin yaraşığı qonaq. Burada yaraşıq sözü iki yerdə işlənib, ikisi də quruluşca düzəltmədir. Dovşana qaç deyir, tazıya tut. Burada dovşan, qaç, deyir, tazı və tut sözləri quruluşca sadədir. Kasıblıq eyib deyil, oğurluq eyibdir. Burada kasıblıq sözü quruluşca düzəltmədir. Zəhmət çəkməyən rahatlığın qədrini bilməz. Burada da rahatlığın sözü quruluşca düzəltmədir. Və beləliklə cavabımız B variantı olur. Bu atalar sözünün tərkibində bütün sözlər quruluşca sadədir. Verilmiş mürəkkəb sözləri cədvələ uyğun qruplaşdırın. Burada artıq sizdə həm mürəkkəb sözlərin, həm hansı nitq hissəsinə aid olduğunu müəyyənləşdirmək tapşırılır.
sözlər sizə verilib və nümunə olaraq biz sizə cədvəlin düzgün variantını təqdim edirik. Tapşırığı siz özünüz yerinə yetirəndən sonra məhz bu tapşırıqla özünüzü yoxlaya bilərsiniz. Bundan əlavə, virtual məktəbdə artıq onlayn qiymətləndirmə başlanıb. Siz keçdiyiniz bütün mövzuları orada özünüzü qiymətləndirməklə nə qədər dərəcədə mənimsədiyinizi müəyyənləşdirə bilərsiniz. Beləliklə, verilən sözlərdən mürəkkəb isim, ağrı kəsici, ev eşi, qayda qanun, yorğan döşək sözləri, mürəkkəb sifət, qeyri-dəqiq, yaxası açıq, şəhərlər arası və alagöz sözləri, mürəkkəb feillər, aşıb daşmaq, küsüb barışmaq, dinib danışmaq və yardım etmək feilləridir. İndi isə mürəkkəb sözlərin orfoqrafiyasına aid olan qaydaları təkrarlayaq. Əgər siz xatırlayırsınızsa, biz qayda keçmişdik ki, müxtəlif mənalı sözlərin birləşməsi ilə A, H, B, B bitişdirici hissəciklərin köməyi ilə əmələ gələn mürəkkəb sözlər bitişik. Əks mənalı, yaxın mənalı sözlərin birləşməsinə əmələ gələnlər, eyni sözün təkrarla əmələ gələnlər, qeyri sözünün birləşməsinə əmələ gələnlər, bir tərəfi leksik məna daşımayan sözlərin birləşməsinə əmələ gələnlər isə defislə yazılır. Bundan əlavə bizim Azərbaycan dilində ayrı yazılan mürəkkəb sözlər, mürəkkəb feillər də vardır. Burada biz bitişik və defislə yazılan mürəkkəb sözlərin orfoqrafiyasını müəyyənləşdirəcəyik. Yenə də sizə ayrı-ayrı sözlər verilib, kəndli bel, qırx bulaq, qara gözlü və bu sözlərin mənasından çıxış edərək, yəni onların yaxın mənalı və ya müxtəlif mənalı olmasından çıxış edərək, siz bu sözlərin bitişik yoxsa defislə yazılanı müəyyənləşdirməlisiniz. Beləliklə, biz sizə yenə də nümunə olaraq tapşırığın düzgün yerinə yetirilmiş variantını təqdim edirik və sizə xahiş olunur ki, tapşırığı özünüz yerinə yetirəndən sonra verilən nümunə ilə tapşırığınızı müqayisə edib səhvlərinin üzərində iş aparasınız. Əziz uşaqlar, bugün siz dünyada çox nadir bitkilərdən biri olan xarı bülbül gülü haqqında öyrəndiniz. Siz bu gül haqqında mövcud olan digər əfsanə və rəvayətlərlə tanış olursunuz. Siz bunu internetdən, evdə olan kitablardan və yaxud da ki, böyüklərdən, müəllimlərinizdən maraqlana bilərsiniz. Xarı bülbül gülü haqqında məlumat toplayandan sonra özünüz hər hansı bir əfsanə və ya rəvayət yazmağınız tapşırılır. Beləliklə, əziz uşaqlar, sağ olun, yenidən görüşənə dək evdə qalın, təhsildən qalmayın. Salam uşaqlar, bugünlər yenə də memarlıq mövzusunu davam edəcəyik. Biz sizdən qədim memarlıq nümunələrindən olan Qız Qalasını müzakirə eləmişdik, bizim klassik binalarımızı, indi isə müasir binalar haqqında sizlə biraz söhbət edək. Müasir binalar, keçmiş binalardan bəzi halda kəskin fərqi var. Birinci fərqi material fərqidir. Keçmişdə daşdan, sementdən, palçıqdan tikilirdi evlər. Müasir evlər dəmir, plastmas, plastik və əsasən şüşədən tikilir. İndi şəhərimizdə çoxlu binalar tikilir və bu binaların fərqli cəhətini özünüz görürsünüz. Bu binalarda, müasir binalarda uşaqlar əsas iki yerə bölünür. Bir biotek, bir də high-tech stilindən söhbət gedir. Bu stildə Bakımızda bir çox binalar tikilir. Biotek olan binalar təbiətdən götürülən əsas cizgilərdən istifadə olunur. Məsəl üçün, gül formasında ola bilər, hər hansı bir bitki formasında ola bilər. High-tech binalarında isə düz xətlər daha çox istifadə olunur. Bu binalarda biraz soyuqluq olsa da, yəni biraz kosmos əhval ruhiyyəsi olsa da, son zamanlar məhz bu binalar daha çox dəbdədir. Uşaqlar, nəzər yetirə bilərsiniz ki, Bakımızda son zamanlar biotek və high-tech formasında çox bina tikilib, dünyaca məşhur olan Heydər Əliyev mərkəzi məhz dünyada az qazanmış bir memar rəssam Zaha Xədid onun memarlıq üslubunu verib. Uşaqlar, Xalça Muzeyi yenə də öz qeyri-adi üslubuna görə fərqlənir
Crystal Hall'u misal çəkə bilərik və Alov Qülləsini. Alov Qülləsi artıq şəhərimizin simvoluna dönüb. Yəni, onu bütün dünyada tanıyırlar. Mən həm də öz çəkdiyim bir rəsmi sizə göstərmək istəyirəm. Bu rəsimdə uşaqlar, mən müasir Bakımızı təsvir etmişəm. Və burada düzdür Qız Qalası görsənmir, bizim qədim simvolumuz olan Qız Qalası. Amma qədim Bakının simvolu olan binalar görsənir. Gördüyünüz kimi Sovet dövründə tikilmiş binalar görsənir, Tiligüllə də həm də görsənir və son vaxtlar şəhərimizin simvolu sayılan Alov Qülləsi görsənir. Alov Qülləsi bildiyimiz kimi bizi dünyada məşhurlaşdırıb və şəhərimizin simvoluna çevrilib. Bu günləri biz sizlə məhz Alov Qülləsinin şəklini çəkəcəyik. Deməli, birinci uşaqlar vərəq götürürük və sadə qələm götürürük. Alov qülləsinin ümumi formasını qeyd edirik. Deməli, ortadan mərkəzə xətt çəkin. Çünki mərkəzdə bir bina olacaq və ikisi yanda olacaqdır. Yəni, üç yerə bölünür bina, üç hissədən ibarətdir. Birinci, mərkəzi hissəni qeyd edirik. Yuxarısı daha dar, sonra enlənir bina. Yəni, binanın üst hissəsi, mən sizə dediyim kimi, high-tech stilində olduğuna görə, Şüşədən ibarətdir. Şüşə isə parıldayır. Uşaqlar, qıraq hissəsini biraz alov, həm alova oxşuyur, həm də biraz gülə oxşada bilərik. Aşağı hissəsini biraz maillik verin. Sonra içərisindən daxili hissəsindən biraz, bax, belə düz xətt çəkməliyik, paralel xətt. Bu da binanın qalınlığını göstərəcək. O birisi tərəfdən yenə təkrar edirik həmin şeyi və daxili hissəsini yenə də göstərək. Bundan sonra uşaqlar üstündə cızıqlar eləyəcəksiniz. Bunu isə biz artıq kağızda sizlə bərabər bu hissələrini çəkəcəyik. İndi keçirik kağıza. Yəni, kağızı götürürəm. Siz onsuz da artıq kağızda çəkirsiniz. Mən kağızı götürüb asıram və başlayıram rənglə bu kağızın üstündə işimi davam etməyə. Uşaqlar, rənglər, hansı rənglər mənə lazımdır? Soyuq və isti rənglərdən istifadə edəcəm, qarışıq rənglərdən. Şüşəni göstərmək üçün mavi, boz rənglər daha çox istifadə olunur. Mən artıq eskizim hazır eləmişəm. Üstündən başlayıram işləməyə. Rənglərin eyni. Təkrar olmağına simmetrik, elə bir ehtiyac da yoxdur. Əsas odur ki, rəngli qələmlər olsun. Sonra fərqi yoxdur, yəni sulu boya olsun. Çalışın çox rənglərdən istifadə edin uşaqlar. Yəni, rəngləri qatın. Rənglər fərqli olsun bir-birindən. Onda rəsminiz daha maraqlı olacaq. Biraz mən arada çəhrayı rəngdə istifadə edəcəm. Sonra əsas şüşəmiz orada boza çalan rəngdədir. Ona görə biraz açıq bozu çox istifadə edəcəm. Uşaqlar, şüşənin bir xüsusiyyəti var ki, məsəl üçün, plastikdən, dəmirdən nə fərqləndirir? O da bəzi hissələrinin parlaq olmağıdır. Çəkəndə dairəvi formada olan hissələrində açıq hissələr qoyun ki, O da sizin şüşənizin parlaqlığını göstərəcək. Sonra, yəni mən əgər günəş qarşı tərəfdən düşürsə, onda bu hissələr açıq rəngdə olacaq. Yəni, daha qabarıq hissələr açıq rəngdə olacaq. Mən biraz binaları sıx çəkmişəm. Bu da simbolik olaraq alova bənzətməyə görə etmişəm. Aşağı hissəsində biraz yaşıllıq verirəm. Çünki şişə olduğuna görə mütləq ağacların əksi binanın üzərinə düşəcək. Sonra biraz qəhvə rəngdən istifadə edirəm. Və uşaqlar, əsas şərtim indi şüşənin üzərində cızıqlar çəkməkdir. Mavi rəngə götürürəm və Fikir verin, əyri formada, çünki
dairəvi formadır bizim alov qüvvəsi. Belə əyri formalarda xəttlər çəkirəm üzərində. Onu çəkəndən sonra üstünə düz xəttlər də belə əlavə edirəm. Sonra isə biraz onu yaymalı olacaq. Ortadakı binada isə düz xəttlər istifadə edirik. Çünki ortadakı bina üzü bizə baxır. Uşaqlar, bu binanın səthi bir hissəsi maylidir. Ona görə mayli xəttlər əlavə edirəm. Və əks tərəfə simmetrik mayli xəttlər əlavə edirəm. Onun üzərindən isə paralel yenə cızıqları qoyuram. Bunu çox dəqiq qoymanıza ehtiyac yoxdur. Və başlayıram biraz rəngləməyə, rəng qatmağa rəsmimizə. Ona görə də rənglədiyim yerlərə biraz barmağımla gəzdirirəm. Aşağı hissəsinə yenə də biraz mavilik qatıram. Yəni, aşağı hissələrinə yenə də yaşıllıq qatıram. Çünki qarşıda onsuz da otlar, ağaçlar, bəzir və onun əksi binamıza düşür. Arxa hissədə uşaqlar uzun ağaçlar da istəsə çəkə bilərsiniz bu. Necə istəyirsiniz artıq? Uşaqlar biraz tünt büyü götürərək bəzi hissələrə tüntlüyü qatıram. Və şüşəni eləyəndə mütləq bəzi yerlərdə belə açıqlıq qoyun. Yəni, onun şişə olduğunu hiss eləmək üçün. Yəni, biraz da yaşılımıza şuxluq qataq. Bizə yaxın olan yerlər daha şux yaşıl rəngdə olmalıdır. Sonra isə sonda uşaqlar səmamıza rəng qataq. Və işimizi tamamlayaq. Bəzi yerləri ağ saxlaya bilərsiniz. Bu da buludun təsviri kimi görsənəcək. Yəni, buludu, ayrı dərsimdə dediyim kimi, buludu çox uşaqlar mavi göstərir, amma buludu göstərmək üçün ancaq ətrafını rəngləmək bəs edər. Bugünkü dərsimiz bu qədər uşaqlar. Evdə məncə bundan da gözəl rəsmlər çəkə bilərsiniz. Gələn dərslərimizə qədər. Sağ olun.